Videoya keçməzdən əvvəl kanala abone olmağı və videonu bəyənməyi unutmayın. Millet vəkili Fazil Mustafa'ya qarşı suiqəst cəhdinin təşkilatçı və iştirakçılarından 4 nəfərin adı məlum olub. Oxu Azın əldə etdiyi məlumata görə suiqəstin təşkilatçısı Azər Kamran oğlu Sərcanovdur. O, 1976-cı ildə Salyan rayonunda anadan olub. 1993-2002-ci illərdə Qum şəhərində yaşamaqla orada təhsil alıb, təhsil aldığı müddətdə İran İslam Respublikasının İRA xüsusi xidmət orqanları tərəfindən əməkdaşlığa cəlb olunub. Azərbaycana qayıtdıqdan sonra İRA xüsusi xidmət orqanlarının maliyyə dəstəyi ilə xeyriyyəçilik adı altında ölkədə biznes fəaliyyəti qurub. Sonraki müddət ərzində dəfələrlə İrana səfərlər edib. İran xüsusi xidmət orqanlarından aldığı sifariş əsasında məlum cinayətin törədilməsinin maliyyə və təşkilatı işlərini təmin edib. Hadisə zamanı deputata atəş açan Şirinov Səbuhi Vəliyəddin oğlu olub. O, 1986-cı ildə Ağdam rayonunda anadan olub. Əvvəllər dəfələrlə İrana səfər edib, orada olduğu müddətdə İran xüsusi xidmət orqanları ilə əməkdaşlığa cəlb olunub və döyüş hazırlığı keçib. Azər Sərcanovdan aldığı təlimat əsasında məlum cinayəti icra edib. Dəstənin digər üzvləri Əskərov Elşad Tofiq oğlu, 1983-cü ildə Bakı şəhərində anadan olub. Əvvəllər dəfələrlə İrana səfər edib. Məlum cinayətin törədilməsinin təşkilində Azər Sərcanova köməklik göstərib. Əliyarov Emin Rafiq oğlu, 1970-ci ildə Bakı şəhərində anadan olub. Əvvəllər dəfələrlə İrana səfər edib. Məlum cinayətin törədilməsinin təşkilində Azər Sərcanova köməklik göstərib.